Anmış xanəndə buğam ustası Firuz Əxəbətə ağır itki üz verib. Ailə üzvlərinin verdiyi məlumata görə, sənəçinin qardaşı İbadət Məmmədov səhhətində İranla problemlərə görə 65 yaşında vəfat edib. Mərhum bu gün Binəqədi kənd qəbristanlığında 2004-cü ildə vəfat edən atası Əmirxan Məmmədovun nəzarəyənə torpağa tapşırılacaq. Qeyd edək, Firuz Əxəbət mərhum xanəndə Əxəbət Məmmədovun qardaşıdır. Allah rəhmət eləsin. Samuxda bədbəxt hadisə baş verir. Hadisə rayonun Hacalı kəndində qeydə alınıb. Şəhər sakini 2003-cü il təbəllüdlü Səməzavrovla Həsənov təsərrüfatda malqarı oltaran zaman onu ildırım vurub. 18 yaşlı gənc həmin an dünyasını dəyişib. İlkin məlumata görə, ölüşdə qoyun otaran 3 nəfər olub. İldırım onların yaxınlığına düşdüyü nəzərdən, hamısı müvəziyyətini itərək yıxılıb. Digər 2 nəfər bir neçə dəqiqədən sonra ayağa qalxıb. İldırımın çaxtdığı məqamda Həsənovun telefonla danışdığı bildirilib. Faktla bağlı Samıx rayon prokurorluğunda araşdırma aparılır.